Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Mərhum xalq artisti Səməd Səmədovun onun adını daşıyan nəvəsi onunla bağlı paylaşım edib. Səməd babası ilə arxiv fotosunu yayımlayaraq bunları əlavə edib. Ən yaxşı baba, ən böyük arzum idi ki, toyumda iştirak edəsən, amma bugün sən yoxsan. Yer üzündə sənin haqda pis bir söz deyəcək insan yoxdur. Mənə çox şey öyrətdin. Uşaqlığıma, hər şeyə görə çox sağ ol. Sən kralsan, bütün qəlblərdə hər zaman elə qalacaqsan. Sən ailəm və sevənlərin üçün böyük itkisən. Hər zaman mənimlə qürur duyurdun, duyacaqsan da. Səni sevirəm, Allah rəhmət eləsin. Qeyd edək ki, Səməd ailəsi ilə birlikdə Rusiyada yaşayır.